Azərbaycan prezidentinin Özbəkistana dövlət səfərinin ikinci günü Daşkənddə rəsmi qarşılama mərasimi ilə başlayıb. Daha sonra Prezident İlham Əliyevin Özbəkistan Prezidenti Şəfqət Mirziyayev ilə məhdud tərkibdə görüşü olub. Görüşdə Azərbaycanla Özbəkistan arasında münasibətlərin strateji müttəfiqlik xarakteri daşıması məmnunluqla vurğulanıb. Enerji, nəqliyyat, turizm sahələrində əməkdaşlıq müzakirə olunub. Beynəlxalq və regional məsələlərlə bağlı fikir mübadiləsi aparılıb. Daşkənddə Azərbaycan və Özbəkistan dövlət başçılarının iştirakı ilə Azərbaycan-Özbəkistan Ali Dövlətlərarası Şuranın birinci iclası keçirilib. İclasdan sonra Prezident İlham Əliyevin və Özbəkistan Prezidenti Şəfqət Mirziyayevin iştirakı ilə Azərbaycan-Özbəkistan sənədlərinin imzalanması mərasimi olub. Prezident İlham Əliyev və Özbəkistan Prezidenti Azərbaycanla Özbəkistan arasında müttəfiqlik münasibətləri haqqında müqaviləni imzalayıb və Azərbaycan və Özbəkistanın Ali Dövlətlərarası Şurasının birinci iclasının qərarını qəbul ediblər. Bundan başqa iki ölkənin müvafiq qurumlar arasında turizm sahəsində fəaliyyət planı, mədəni-humanitar əməkdaşlıq üzrə yol xəritəsi, məktəbə qədər və ümumi təhsil sahəsində əməkdaşlıq haqqında protokol, peşə təhsili, orta ixtisas, ali təhsil və elm sahəsində əməkdaşlıq haqqında protokol, ədliyyə sahəsində əməkdaşlıqla bağlı bir neçə protokol, Daxili İşlər Nazirliyi ilə Özbəkistan Milli Qvardiyası arasında əməkdaşlıq haqqında saziş, iki ölkə ərazisində müvəqqəti işləyən Azərbaycan və Özbəkistan vətəndaşlarının əmək fəaliyyəti və hüquqlarının müdafiəsi haqqında saziş, ticarət, iqtisadi və investisiya əməkdaşlığının daha da genişləndirilməsi üzrə praktiki fəaliyyət planı, Xarici İşlər Nazirlikləri arasında əməkdaşlıq proqramı imzalanıb. Səfər çərçivəsində həmçinin Bakı ilə Daşkənd, Beyləqanla Şəhrisəbz, Quba ilə Cizaq şəhərləri arasında regionlararası əməkdaşlıq haqqında sənədlər və Azərbaycan Dövlət Neft Şirkəti ilə Uzbek Neft-Qaz arasında əsas şərtlər sazişi imzalanıb. Sənədlərin mübadiləsi mərasimi başa çatandan sonra prezidentlər mətbuata bəyanatlarla çıxış ediblər. Daha sonra Prezident İlham Əliyevin və Özbəkistan Prezidenti Şəfqət Mirziyayevin hər iki ölkənin işgüzar dairələrinin nümayəndələri ilə görüşü keçirilib. Sonda isə Azərbaycan və Özbəkistan incəsənət ustalarının birgə qala konserti olub. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva, qızları Leyla Əliyeva və Özbəkistan Prezidenti Şəfqət Mirziyayev, xanımı Zirotxon Mirziyoyeva, qızları Saidə Mirziyoyeva konsertdə iştirak ediblər. Daşkənddə Özbəkistan Prezidenti Şəfqət Mirziyayevin və xanımı Ziroatxan Mirziyayevanın adından Prezident İlham Əliyevin və birinci xanım Mehriban Əliyevanın şərəfinə dövlət ziyafət verilib. Bununla da Prezident İlham Əliyevin Özbəkistana dövlət səfəri başa çatıb.